Bugün günler açacak Edalı kıza dönüp tebiyet bezenecek Soyunup boz libasın Al elvan giyinecek Rahat rahat evinize kolay gelin Yarpanlar kimi ümitler cücerecek Bugün güller açacak kövreyi arzular kimi Nene Edalı Hekim ne dedi? Kıza dönüp tebiyet bezenecek Soyunup boz libasın Al elvan giyinecek Yaşın yarpaklar kimi Ümitler cücerecek Eğer mənə icazə versən Bakıya yarışa aparacaqlar Ondan qaçıram Kimdən? Əzrail'dan Bu çağrı olmuş qonaqdır bala Soyunup boz libasın Al elvan Yaşın yarpaklar kimi Ümidlər cücərəcək Anam evdə tək bıraxıb gedə bilmərəm Fəhət, fəhət, fəhət Siz demə qəs, sizdə çox qonaqlar var Qonaqlar? Yox, yox, hələ gəlməyəm Günlər açacaq Bugün günlər açacaq Sən məndən tez çatdın, mən sənə uduzdum.